Bırak benim gelinim təbiət üçün gəlir. Oğlum dedi, mama mənə bu kızı al, konsola gətirdim parfümü deyal. Geyindin əyni və ağrək gəlinlik, gələ yalardım sənə 5 metr kəfənlik. Qardaşına daydaylıq elədim, şəhərdə göstərdi klas, məhlədə adımı qoydun, seksi AK trans. Atımın altına qoydum, 2016 S klas, qulaqlavı düzür mənə qulaq as. Yığışdır özü sifətsiz çeşqa, daldan yeşqa. Altında teleşka, İtalyera mağzuma, kompüterini flaşka. Bak sen geldin.